şahsı ayırdılar, milyen doyurdular. Ben senden ayrılmazdım, zor ile ayırdılar. Aylaçın, canlaçın, ben sene kurbanlaçın. 10 dekabrda Bakıda keçirilən Zəfər Paradında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bu şeiri deməsindən sonra nədənsə İran İslam Respublikası bərk narahatçılıq keçirib. İranın Xarici İşlər Naziri Cavad Zərif deyib ki, Erdoğan Azərbaycan Respublikasının suverenliyinə zərər verdiyinin fərqində deyil, heç kim bizim əziz Azərbaycanımız haqqında danışa bilməz. Ardınca İranın Rabitə Naziri və bir neçə deputatı Erdoğanı aşağılayan və Səddam Hüseynin aqibətini xatırladan paylaşımlar edirlər. Bu, onların necə ideoloji boşluqda olmasının, qorxmasının göstəricisidir. Artıq dünəndən etibarən Güneyli qardaşlarımız deyilən türkünün sədasına hay verməkdədir. Yayılan görüntüləri sizə təqdim edirik. Fərqi yoxdur o tayla bu tayın, o tayın xəlqi həman bizdir elə. Nə Bakı, nə Naxçıvan, nə Qarabağ, onların hamısı Təbrizdir elə. Düzdür, sərhət qoyulubdur arada, eli eldən ayırıb astarada, çəkələr bağışımızı gərdara da bir elix, ağzər elimizdir elə. Kəs deyənməz elimiz fərqlidir, söyləyənməz dilimiz fərqlidir, kim desə məhvilimiz fərqlidir, bil ki, ölmək ona caizdir elə. Bir canıq cismidir ki, ayrı yaşır, El gəmin sinədə bir candı daşır, ruh bu taydan o taya daimaşır, şolqumuz görməyə Ləbrizdir elə. Qaydamız sünnətimiz birdi bizim, dilimiz söhbətimiz birdi bizim, elimiz ümmətimiz birdi bizim, payız orada bizə payızdır elə. Çalaşıq sağızıvı gəl bir haraya, Raminin şiirini göndər o taya, orada ki səs verən oldu bu haya, denə bu şiiri yazan sizdir elə. Arazı ayırdılar, qum ilə doldurdular, biz sizdən ayrılmazdıq, zülm ilə ayırdılar. Nə mutlu türküm deyənə, yaşasın türklər. Arazı ayırdılar, qum ilə doldurdular, ben səndən ayrılmazdım, zülm ilə ayırdılar. Nə mutlu türküm deyənə. Arazı ayırdılar, qum ilə doldurdular, biz sizden ayrılmazdık, zulmünün ayırdılar. Bizi ayırdılar, kumundan doldurdular. Biz sizden ayrılmazdık, zulmünün ayırdılar. Mutlu Türkem. Arazi ayırdılar, kumundan doldurdular. Ben senden ayrılmazdım, zulmünün ayırdılar. Yaşasın traktör. Seslenirik, bu şehri okuyun, bize gönderin. Gönderin paylaşaq. Arazi ayırdılar. Qum ilə doyurdular. Biz sizdən ayrılmazdıq. Zor ilə ayırdılar. Yaşasın Türk milləti. Yaşasın bütöv Azərbaycan. Arazı ayırdılar. Qum ilə doyurdular. Biz səndən ayrılmazdıq. Zor ilə ayırdılar. Yaşasın Türkiyə. Yaşasın Azərbaycan. Arazı ayırdılar. Qum ilə doldurdular. Biz sizdən ayrılmazdıq, zülm ilə ayrıldılar. Nə mutlu türküm deyənə. Arazı ayırdılar, nillə doyurdular. Mən səndən ayrılmazdım, zorla ayrıldılar. Aylaçın, canlaçın, mən sənə qurban. Salamlar, siz də 15 saniyə video çəkin, bizə göndərin. Arazı ayırdılar, qumuna doyurdular. Biz sizdən ayrılmazdıq, zülmünə ayırdılar. Nə mutlu türküm deyənə. Yaşasın Azərbaycan, yaşasın Türkiyə.